Daxili İşlər Orqanları tərəfindən narkotik vasitələrin satışı və qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərə qarşı əməliyyatlar davam etdirilir. Daxil olmuş əməliyyat məlumatı əsasında paytaxtın Nizami rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşlarının həyata keçirdikləri tədbir zamanı əvvəllər məhkum olunmuş Ələddin Abdullayev saxlanılıb. Onun əlindəki selofan torbaya baxış zamanı külli miqdarda 3 kilogram 510 gram heroin və 495 gram tiryək aşkar edilərək götürülüb. Həkimli həyatında mənə danış olmuşdu. Bir gün nəyə zəm gəldi ki, rəqdim tiryək göndərəm. Üstün 93-ün qabağında 11 yaşında adam var. Sənlə görüşürsə, bunu çatdırıram. Polis əməkdaşları mənə yaxınlaşdı. Dəqiqə bu nədir? Ofisin üstündən bu tiryək olan narkotik vasitə çıxdı. 85 kilo var. Faktla bağlı Nizami rayon polis idarəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Adı çəkilən şəxs tutularaq istintaqa təqdim olunub. Əldə edilən narkotik vasitələrin mənbəyinin aşkar edilməsi istiqamətində zəruri istintaq, eləcə də əməliyyat axtarış tədbirləri davam etdirilir.